İkinci Qarabağ müharibəsi başa çatdıqdan sonra əsir düşən erməni hərbiçilər Ermənistana təhvil verilib. Keçmiş hərbi əsirlər Vahe Abramyan və Yenok Avetisyan Arektivi agentliyinə verdikləri müsahibədə necə əsir götürüldükləri və Azərbaycanda saxlanma şəraiti haqqında danışıblar. Onları dinlədikdə gözlərimin önünə bizim əsirlər və ermənilərin onlara qarşı olan davranışları gəlir. Düşüncələrimi sizinlə birlikdə müzakirə etmək istərdim. Onları dinlədikdən sonra siz də fikirlərinizi şərh bölməsində də bildirə bilərsiniz. Fikirləriniz bizim üçün çox maraqlıdır. Sentyabrın 28-də könüllü olaraq müharibəyə yollandım. Əvvəlcə Hadrutda idim, sonra isə Füzuliyə göndərdilər. Orada ayağımdan ağır yaralandım. Dostum yanımda idi. Çətinliklə çaya enib daşların arasında gizləndik. 4 gün orada qaldıq. Ağrıdan, qan axmadan huşumu itirdim. Özümə gələndə, gözlərimi açanda yanımda Azərbaycanlı hərbiçiləri gördüm. Oktyabrın 28-i səhər idi. Azərbaycanlılardan biri kim olduğumuzu və oraya necə gəldiyimizi soruşdu. Dedim ki, döyüş zamanı yaralanmışam və qurdların daraşdığı ayaqlarımı göstərdim. Vahenin sözlərinə görə Azərbaycanlı hərbçi onlara su və yemək verdi. Yemək yeyəndən sonra onları maşına mindirib Bakıya göndərdilər. Vahe deyir ki, söhbət zamanı Azərbaycanlı hərbçi söz verdi ki, yeni ilə qədər onun evə qayıtması üçün əlindən gələni edəcək. O sözünün üstündə durdu. Azərbaycanlı hərbçi bizim üçün yemək və su gətirdi. O, mənimlə çox sakit danışırdı və söz verdi ki, yeni ilə qədər məni Ermənistana göndərəcək. Bizi normal şəkildə Bakıya apardılar. Azərbaycanlılardan məni döyüb təhqir edən olmadı. 13 gün Bakıdakı klinikalardan birində müalicə aldım. Orada da bizə münasibət çox yaxşı idi. Müalicədən sonra məni türməyə göndərdilər. Dekabrın 3-də kameraya Azərbaycanlı və Rus hərbçilər gəldilər. Azərbaycanlılardan biri dedi ki, yeni ilə qədər bizi evə göndərəcəklər. Kamerada 3 nəfər idik. Mən, Keşik dedikləri Ofsep və Hayk Dilanyan. Biz çox sevindik. Dediyim kimi, Azərbaycanda bizə qarşı çox yaxşı davrandılar. Dekabrın 14-ü bizi Ermənistana göndərdilər. Hal-hazırda həyat şəraiti ağır olan kənddə yaşayıram. Burada gələcək yoxdur. Lazım olan anda biz vətənin müdafiəsinə qalxdıq. Amma bugün hakimiyyət bizi düşünüb, bizim üçün yaxşı nəsə etmək istəmir. Digər keçmiş əsir Enok Avetisyan isə oktyabrın 24-ü Hadrutda əsir düşüb. Müharibəyə gedəndə onun 19 yaşı var idi. İlk olaraq Cəbrayılda döyüşüb. Sonradan onu Hadrutda göndəriblər və orada da yaralanıb. Jurnalistlə müsahibəsində Enok deyir ki, Bakıda türmədə olanda ona bir Azərbaycanlı yaxınlaşıb söz verib ki, onu evə göndərəcək və o sözünü tutub. Սեպտեմբեր 27-ին արդեն Ջաբրայիլում էինք, երբ որ սկսվեց պատերազմը։ Sentyabrın 27-si biz Cəbrayılda idik, sonra bizi Hadrutda göndərdilər. Orada mühasirəyə düşdük. Biz 12 nəfər idik. Döyüş vaxtı mən ağır yaralandım. Ağrıdan huşumu itirmişəm. Aylanda gördüm ki, döyüş meydanında uzanmışam. Bir təhər ayağa qalxıb, Tux kəndi istiqamətində gedib, oradakı evlərin birində gizləndim. Bir neçə saat sonra ora 4 Azərbaycanlı hərbçi gəldi və məni gördülər. Onlardan heç biri məni nə vurdular, nə də təhqir etdilər. Beləliklə, oktyabrın 24-ü mən əsir düşdüm. Məni Bakıya türmələrdən birinə göndərdilər. Kamerada 6 nəfər idik. Bizi gündəlik olaraq normal qidalandırırdılar. İlk günlərin birində kameraya bir Azərbaycanlı hərbçi gəldi. O mənimlə normal ünsiyyət qurdu və dedi ki, narahat olmayım, çünki yaxın vaxtda məni evə göndərəcək. Qulaqlarıma inanmadım. Bir daha demək istəyirəm ki, türmədə bizə yaxşı davrandılar. Məni heç vaxt döyüb təhdid etmədilər. Sadəcə valideynlərim üçün darıxırdım. Haradasa 60 gün keçmişdi. Dekabrın 25-i həmən Azərbaycanlı yenə kameraya gəlib dedi ki, sözünü tutmağın vaxtı gəlib çatıb. Dekabrın 28-i isə mən Ermənistana qayıtdım. İnanıram ki, bir gün Azərbaycanın atdığı bu humanist addımlar öz bəhrəsini verəcək. Gözlərimin önünə isə sadəcə bizim əsirlərin çəkdikləri əzablar gəlir. Bilirəm ki, bunları dinlədikdən sonra hər birinizin içində istər-istəməz əsəb keçirirsiniz. Amma fikrimcə zaman öz sözünü deyəcək və kimin ədalətli, kimin ədalətsiz davrandığını göstərəcək. Kanalımıza abunə olaraq bizə dəstək olun və hər gün ən yeni xəbərlərdən xəbərdar olun.